Deseler sana eşkimi, yok, açabilmezler yeni eşkimi. Xəzəri tersine çevirmek olsa, ərzi mehverinden devirmek olsa, kürün axarını saxlamaq olsa, çaxan bir şimşeyi haklamaq olsa, benim sevgimi de söndürmek olar. Deysen siz kimin var, sensiz neyin var? Məndəki balıqçı məharəti də, nəğməmin sözü də, məlahəti də səni sevməyimə bağlıdır əsmər. Sənsiz nəyin varsa, puç olub gedər. Nə qədər nəğmələr qopub sinəmdən, onları sənin üçün yaratmışam mən. Toylar, toyxanalar olub məskənim, nəğməm dodaqlarda əzbərdir mənim. Hamı söylüyür ki, balıqçı oğlu məclisə gələndə sinəsi dolu, elə ki qaldırır zilə səsini, kəsir bülbüllər də öz nəğməsini. Lakin hiç bilmirlər bu nəğmələrdə hər xal, hər zəngulə, hər güşə, pərdə sənin sevgin ilə dil açır əsmər. Sənsiz yetim qalar, susar nəğmələr. Elyar. Ancaq getməliyəm, həm də səninlə. Dinlə sözlərimi, diqqətlə dinlə. Uzaq bu yerlərdən, uzaq olaq biz. Haradasa ikimiz tənha qalaq biz. Elə bir yerdə ki, orada nə insan, nə böhtan, dönüklük, nə riya, yalan, nə güclü, nə güçsüz, nə pul, nə rüşvət, nə üzgörənlik var, nə də rəyasət. Qaçaq, uzaqlaşaq, gedək bu yerdən, şərbətlə verilən acı zəhərdən, qaçaq bu yerlərin dərdi qəmindən, qaçaq bu canlılar cəhənnəmindən. Gəl qaçaq, tərk edək, ataq bu yeri, burada kimimiz var? Yetimliyimiz, gəl onu götürüb buradan qaçaq biz. Qoy bizi qoynuna alsın bu gecə. Qaçaq bu yerlərdən göz işlədikcə. Qaçaq? Hara qaçaq? Hara? Dənizə. Xəzər qucağında yer verər bizə. Buradan uzaqlarda bir cəzirə var. Orada məskən salır ağ qağaylar. Nə bir sakini var, nə də kadı. Bir gün sərt küləklər məni qovladı, fırtına gücləndi, sındı yelkənim, avar çəkməyə də taqətim mənim olmadı. Qollarım tamam sustaldı, ümid taleyimin hökmünə qaldı. Əlvida söylədim arzularıma, düşdüm dalğaların ixtiyarına, deyəsən huşumu itirdim bir an. Ancaq gözlərimi açdığım zaman gördüm, quzu kimi sakitdir dərya. Gördüm, qayığım da çöküb quruya, gördüm bir adadır. Kiçik bir ada, misli bərabəri yoxdur dünyada. Sonbahar fəsliydi. Alma, heyva, nar, sulu şaftallar, dolu salxımlar yaymışdı adıya behiş dətrini. Söydün, qovağın qızıl çətrini görəndə söylədim, cənnət buradır. Gör, qüdrətin əli nələr yaradır. Adıya ad qoydum sonra özümdən. Qağaya adası dedim ona mən. Ora dəyməyibdir insan ayağı, bir ləkə görməyib daşı, torpağı. Mən də o adanı, gördüklərimi gizli saxlamışam bu vaxta kimi. Gedək o adıya, hazırdır qayıq, biz uğurlu səfər qarşısındayıq. Qağay adası gözləyir bizi, təmizlik dünyası gözləyir bizi. Orada yeni həyat başlaraq əsmər, mən balıq tutaram hər axşam səhər, təzə bağ salaram, ağac əkərəm, saadət divarlı bir ev tikərəm. Əyrilik, rəzalət çox görmüşük biz, onları görməsin təzə nəslimiz. Ürək oxşuyur dəniz havası, bizə bələdçidir ayın ziyası, üfüqə uzanan gümüş yol ki var, o bizi adıya bir baş aparar. Gedək. Gedək. Tale öz hökmünü veribdir demək. Ağarır dənizdə tənha bir yelkən, bir beyaz kalağay, bir avar çeken. Görünür qayıqda iki müsafir, ulduzlar göz vurur, qəmər nur səpir. Sahil ağac ağac kalır geridə, kəndin doqqazları, keçidləri də birazdan görünmür, itir nəzərdən. Oğrun nəzərlərlə çevrilib hərdən, qız baxır geriyə bir həsrət ilə. Sahildən yel əsir bir sürət ilə. Yelkənli qayığı qovur dərinə, məchul bir aləmin sahillərinə.
Karşıda kızarır, gülür dan yeri. İndi açılacak deniz seheri. Al güneş, beşerin ezel dostu tek, gülüp insanlara salam verecek. Bilmeden kimsenin felaketini, yayacak aleme heraretini. İnsansız olsaydı erzin sinesi, yakin karalardı günün şölesi. Kayık bu hikmetten bir haber kimi, yurdundan elinden derbeder kimi, kaçır uzaklaşır dardan çetinden, o kaçır insanlar cemiyetinden. Qağayı adası ne bəxtəvərdir, onun sakinleri cinsi bəşərdir. Həftələr ay oldu, aylar il oldu, ada qaşqınlara ilk mənzil oldu. Sevinir adanın daşı torpağı, köksünə dəyibdir insan ayağı. Çiçək də, yarpaq da sevinir burada, sevinir qanadlı qağaylar da, sevinir dalğalar yurdu dəniz də, sevinir sahil də, o kimsəsiz də, sükut da diksinib insan səsindən, qaçıbdır adanın yan yörəsindən. Sahil çınqılından, sahil daşından, bir köma tikilib qaya başında. Daxma tikilibdir üzü günəşə, göylərin ateşli qızı həmişə, səhərlər ilk dəfə bura salır nur. Sahibi də məğrur, köma da məğrur. Onlar götürmür kimsədən minnət, burada nə xəbasət, nə kin, küdurət, nə əvəz istəyən, nə əvəz alan, nə təhqir, nə qorxu, nə riya, yalan. Əyridik kölgə tək qalıb geridə, azaddır ürəyin nəğmələri də. Ürək azadlıqla gərək ovuna, səhərlər yollanır balıq ovuna, qayıdır, o baxır həyat bacaya, arx qazır, su verir bağa baxçaya. Barsız budaqları darıyır kəsir, hər fidan üstündə yarpaq tək əsir. Gördükcə nəvaziş, gördükcə qayğı, torpaq fərəhlənir insan sayağı. Seyredib bunları balıqçı oğlu, köksü fərəh dolu, iftihar dolu, söyləyir astadan. Bunlar mənimdir, Qağaya da söz vətənimdir. Burada mən sərbəstəm, burada azadam. Müstəqil həyatı görəndə adam dizinə güc gəlir, qoluna qüvvət. Əzəldən insanı ana təbiyyət yaradıb müstəqil, yaradıb azad. Bəy, nökər, güclülər, güçsüzlər, heyhat sonradan bəşərə damğı olubdur. Düzlər qul, əyrilər ağa olubdur. Fəqət bu adada hər nə var mənim, söz mənim, iş mənim, ixtiyar mənim, mənimdir qanadlı azad nəğmələr, mənimdir vəfalı, mehriban əsmər. Belə düşünürdü balıqçı oğlu, ona xoş gəlirdi bu həyat yolu. Qız da bu həyata əvvəl alışdı, sevindi, şadlandı, güldü, danışdı. Bir ömür dostu tək sevdi ərini, balıqçı oğlunun nəğmələrini. Dinlədi, dinlədi, yenə doymadı. Adada başlayan təzə həyatı, sevdi oyuncağı sevən uşaq tək. O gündən dənizə çıxan tək Elyar, əsmər sahillərə gələr bir qərar. Baxar intihası su səhrasına, dənizin üfüqlə qovuşmasına. Orada baxışları nəsə arıyar, yellər saçlarını açar, darıyar. Örtər çöhrəsini bir rübənd kimi, hər nöqtə görünər ona kənd kimi. İçində bir həsrət onu yandırar. Sonsuz miskili ilə, dərdi qəmi ilə, sahildə tək tənha bir görkəmi ilə, sular pərisini əsmərandırar. Bugün də həsrətdən sinəsi dağlı, o endi sahilə ağır ayaqlı. Ah, o al yanaqlar necə solubdur. O gözlər, o gözlər necə dolubdur? Baxdı, uzaqlarda gördü qaraltı. Səbri qərarını əlindən aldı. Yoxsa kəndimizdir? Torda balıq tək çırpındı. Çırpındı köksündə örək. Baxdı, bu ümid də qırıldı birdən.
Bulut parçasıymış üfükten geçen. Bir ümit ışığı görecek diye bakır, yine bakır kız enginliğe. Oturdu sahilin sal daşı üstte. Köksünden bir nəğmə koptu aheste. O nəğmə değildi, ahdı, fəqandı. Bu sesten sular da ot tuttu yandı. Ne tapmışsam bu yerlerde? El obadan uzak könül. Ne hemdem var, ne dert bilen, cezirede dustak könül. Hanı men tek baktı qara, dalgaları yara yara, ah kanadlı bu quşlara, gel koşulak, kaçak könül. Nəğməni yarıda kəsti hıçqırıq, dedi son sözleri o qırıq qırıq. Bu dəm başka nəğmə qopdu uzaqdan, boğub hıçqırığı qız sustu bir an. Bu kimdir səs verir onun səsinə, könlünün həycanla titrəməsinə? Bura kimsəsizdir, uzaq adadır, bəlkə öz səsidir, əks sədadır. Dinlədi, Elyarın zil səsidir bu, balıqçı oğlunun nəğməsidir bu. Odur, beyaz yelkən gəlir sahilə, əsmərin gözündən yaş gilə-gilə, axır yanağına, axır aramsız. Silmədi bu qüssə yağışını qız, üşüyüb sahilə yanaldı yelkən. Əzizim, bu nədir ağlamısan sən? Bu nədir, gözlərim boğulur yaşla. Gedək, cəzirədə qala bilmirəm. Gedek, öldürecek beni güsse gəm. Gedek? Hara gedek? Öz kendimize. Cennet görünse de bu ada bize. Qaydaq, ürəyim insan istəyir. Dərdimi halıma yanan istəyir. Könlüm kür istəyir. Axa burula, toyxana qurula, məclis qurula. İnsan nəfəsiyle ürək isinə. Qurban yaxşısına, qurban pisinə. Bizim cemaatın, elin, elatın, məliyən quzunun, kişnəyən atın, sağılan inəyin həsrətindəyəm. O suyun, çörəyin həsrətindəyəm. İnsandan uzaqda qalarmı adam? Az qala dilimi unudam tamam. İnsansız günlərim çatır bir ilə. Bu bədbaxt tifili demirəm hələ. Gözünü dünyaya açanda uşaq qağayı görəcək. Qağayı ancaq. Neçin qara gəlsin onun qisməti? İnsansız olarmı məhri ülfəti? Biz çıxıb getməsək bu yerdən inan. Məni dəfn eləyib tək qalacaqsan. Bu dustaq qürbətə dözə bilmirəm. İnsansız cənnətdə dözə bilmirəm. Gedək. Fitnəni də, böhtanları da, ürək bulandıran yalanları da, İki yüzlülüyü, üz görənliyi, tapdanan, qeyb olan, itən mənliyi. Hazıram, hazıram bağışlayan mən. Kaş bilim, insandır dövrəmdə gəzən. Gözlərim həsrətdir insan gözünə. Qulağım həsrətdir insan sözünə. Yox, balıqçı oğlu, nəğmələrin də əzəl həyəcanı oyatmır məndə. Elə bil, onların mənası yoxdur. Burada nəğmələrin necə soyuqdur. İtirib onlar da öz qiymətini. Sən demə, nəğmən də hərarətini bizim o obadan, eldən alırmış. Buradakı ilk bahar, yaz, yay, payız, qış bizim fəsillərə bənzəmir əsla. Ah, balıqçı oğlu, burada az qala get-gedə soyuyur məhəbbətim də. Əriyib puç olur bu həsrətim də. Az qala sənə də biganəyəm mən. Elə bil, dəliyəm, divanəyəm mən. Qulaq as sən mənə, balıqçı oğlu. Qayıdaq vətənə, balıqçı oğlu. Thank you.
ağrır denizde tenha bir yelken, bir beyaz kelağay bir avar çeken. Görünür kayıkta iki misafir, ayıl semasından bulutlar geçir. Çağrışır adanın ağ sakinleri, sanki gedenleri çağırır geri. Sanki kuş dilinde söylüyor onlar, neçin gedirsiniz, hani etibar. Gitmeyin, insansız kalacak ada. Kalbi üşendirir bu ses bu nida. Kayık etnasız gedir ireli. Cansıxan bu fəsil payız gireli. Göylərin üzündən əksilmir bulud. Elə sıx bulud ki əllərinlə tut. Çevrilib arxaya boylandı əsmər. Elvida cəzirə, qüssəli günlər. O saat gözünü çəkdi adadan. Elə bil qorxurdu bu saat bu an. Qaytarıb adaya atarlar onu. Çatdı istirablı günlərin sonu. Öz iti burnuyla yarıb suları, qayıq şütüyürdü sahilə sarı. Birazdan Xəzri də oyandı. Aman, tufan başlayacaq dənizdə tufan. Payız yarpağı tək elyar saraldı. Məğrur ürəyini vahimə aldı. Yelkəni küləyin səmtinə çəkdi. Yaxşı ki dənizdən əsən küləkdi. Qayığın sürəti artdı biraz da. Gələn təhlükəni anladı qız da. Əvvəl ləpələndi üzü dənizin. Sonra da dalğalar göründü çin-çin. Küləklər qayığı top tək oynadır. Hər dalğa qayığın özü boydadır. Hər dalğa ihrama döndü dənizdə. Gün batıb axşama döndü dənizdə. Qaranlıq sıxlaşdı vahiməsi ilə. Dənizlər Allahı su şilləsi ilə vururdu qayığa ağır zərbələr. Elə bil Neptuna çatıbdır xəbər. Qaçqınlar adanı tərk edib gedir. Dənizlər Allahı hisslənib nədir? Sonuncu ümid də qırıldı bu an. Yelkənin dayağı sındı ortadan. Götürdü avarı balıqçı oğlu. Vəhşi dalğalara bir insan qolu axı neyniyəcək? Dəniz yarılır. Qayığın altında sular ayrılır. Gah dönür dərəyə, gah alçaq dağa. Dalğalar çırpılıb dolur qayığa. Yelənli kəlağay bu dəm sürüşdü. Əsmərin çiynindən dənizə düşdü. Həzin bir inilti döndü fəryada. Qağayı adası, ada, əlvida. Kəndimiz, balıqçı oğlu, Kür çayı.